Türkiyədə həbsdə olan Palmali Şirkətlər Qrupunun prezidenti Mübariz Mənsimovun səhhəti ağırlaşıb. Bu barədə Şirkətlər Qrupunun mətbuat xidmətinin rəhbəri Fidan Quliyeva məlumat verib. Mübariz Mənsimov keçirdiyi ağır əməliyyata görə hər gün tibb məntəqəsinə aparılır. Qaraciyərin böyüməsinə görə qəbul etdiyi dərmanlar təsir göstərmir. Bu səbəbdən vəziyyətinin çox pis olduğu, hətta vəkilləri ilə danışmağa çətinlik çəkdiyi bildirilir.